Salam, hər vaxtınız xeyir olsun kanalımızın dəyərli üzvləri. Bugün mən sizlərə keçirdiyimiz riyaziyyat sınağının izahını verəcəm. İzaha keçməzdən öncə ekranda yazılan 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq bizim yeni yaradılacaq MİQ və sertifikasiya qruplarına qoşula bilərsiniz. İndi isə keçək sınağımızın izahına. Birinci sual. 3 rəqəmli ədədin onluq rəqəmini 2 vahid artırıb, yüzlük rəqəmini 1 vahid azalsaq, ədəd necə dəyişir? Hər hansısa bir 3 rəqəmli ədəd yazaq. A, B, C, hər hansısa bir 3 rəqəmli ədədini yazdıq və biz bu 3 rəqəmli ədədi mərtəbələr şəklində göstərək C-yə düşür təklik mərtəbəsindədir, C, B, onluq mərtəbəsindədir, A isə yüzlük mərtəbəsindədir. Və bizdən onluq rəqəmini 2 vahid artırmağı deyir. Onluq rəqəmi, yəni burada B onluq mərtəbəsində yerləşdiyinə görə bunu 2 vahid artırıb. 2 vahid artırma onluq mərtəbəni, yəni 2-ni 10-a vururuq. Artırma varsa önünə bir müsbət yazacaq. Yüzlük rəqəmini 1 vahid azaltsaq. Yüzlük rəqəmini, yəni 100-ə A düşür. A-nı biz 100-lük mərtəbəsində yerləşdiyinə görə 1-i 100-ə vururuq. Azaldıqlarsa qarşıya bir mənfi yazırıq. Və verilənləri toplasaq, mənfi 100-ün üzərinə 20 gəlsək, mənfi 80 olar. Mənfi varsa azalmadır, demək 80 vahid azalacaq. Keçək ikinci sualımıza. Sabir imtihanda 60 bal, 4 imtihanda 25 bal, Sabir 2 imtihanda 60 bal, 4 imtihanda 25 bal və 2 imtihanda 50 bal toplayıbsa Sabirin ortalama balı neçədir? Bu verilən məsələ ədədi ortaya aid olan bir məsələdir. Ədədi ortadan tapmaq üçün biz ümumi ədədlərimizi cəmləyib ədədlərin sayına böləcəyik. Bizdə burada məsələdə imtihan və imtihanda yığılan baldan söhbət gedir. Demək, bizə ümumi toplam bal və imtihan lazımdır. İmtihan sayı lazımdır. Toplam balı imtihan sayına böləcəyik. Baxaq, ümumi toplam neçə bal yığılıb. 2 imtihanda 60 bal, yəni 1 imtihanda 60 yığılıbsa 2 imtihanda 120 bal yığılıb. 1 imtihanda 25 bal yığılsa 4 imtihanda, yəni hər bir 4 imtihanda 25 bal yığılsa, deməli bu 4 imtihanda toplam 100 bal yığılıb. 2 imtihanda 50 bal toplayıbsa, deməli 2-ni 50-yə vururuq. 100 bal da bu imtihanlardan gələn ballarımızdır. Bölürük imtihan sayına 2 üzərinə gəl 4 üzərinə gəlinsin 2 və bu da olur 8. 320-ni 8-ə bölsək 40. Doğru variant. B variantı. Üçüncü suala baxaq. Bakı-Gəncə arasındakı məsafə 600 kilometrdir. Xəritədəki təsvirlə arasındakı məsafə 30 metrdir. Xəritənin miqyasını tapın. Bu məsələ miqyasa aid olan bir məsələdir. Miqyas bilirik ki, biz hər hansısa böyük bir ərazinin və yaxud da ki, böyük bir məsafənin kiçildilmiş bir hissəsidir. Və miqyası tapmaq üçün xəritənin miqyasını bölürük həqiqi miqyasa. Burada xəritənin miqyası, bax, xəritədəki təsvirlər arasındakı məsafə 30 metrdir, qeyd edirik. Həqiqi miqyasımız isə, yəni Bakı-Gəncə arasındakı məsafə isə 600 kilometrdir. Vahidlərimiz fərqli olduğuna görə eyniləşdirəcəyik. 600 kilometr 600 min metrdir. Böldükdə bu da olacaq 1 bölünsün 20 min. Doğru variant. D variantı. 4 metr 5 metr 4 desimetr 10 santimetrin yarısı ilə 53 santimetrin cəmi neçə santimetrdir? Bu vahidlərimiz, yenidə baxırıq, fərqli vahidlərdir. Eyniləşdirəcəyik. 5 metr, 4 desimetr, 10 santimetri santimetrə gətirsək, 5 metr 500 santimetr, 4 desimetr 40 santimetr və üzərinə gəldik 10 santimetrə. Bu da bərabər olur 550 santimetrə. Və 550 santimetrin yarısını 2-yə bölsək, 275 santimetr olur.
Ve 275 santimetrenin de üzerine 53 santimetre gelsek 328 santimetre. Doğru variant C variantı. Geçelim növbəti sualımıza. Beşinci məsələdə deyilir. Uzunluğu 16 sm, eni uzunluğundan 5 sm küçük olan düzbucaqlının perimetri neçə sm'dir? İlk öncə düzbucaqlının perimetri düsturunu yadımıza salırıq. Perimetr ümumiyyətlə bütün tərəflərin, figurdakı bütün tərəflərinin toplanmasıdır. Bilirik ki, düzbucaqlının 4 tərəfi var, eni və uzunu. İki tərəf eni deyil, iki tərəf uzunudur. Və bunların toplamında 2a üzerine gelsin 2b olur. Yani 2 dənə en, 2 dənə uzunluğu topluyuruq. Ve ümumi düsturumuz 2 vurulsun, a üzerine gelsin b. Yani en üzerine gelsin uzunluq verilir. Ve 2'ni vuracağız biz burada. Uzunluğumuz 16 desimetrdir. Yine de baxırıq ki, vahidlerimiz farklıdır. Eyni vahidlere getirmek lazımdır. 16 desimetrimiz 160 santimetredir. Eni ise uzunluğundan 5 santimetre küçüktür. Yani 160'dan 5 santimetre çıkanda 155 santimetre olur. İkini vuracağız. 5, 1, 315'e. Bu ise olur 630 santimetre. Demek düz bucaklımızın perimetri 630 santimetredir. Doğru variant D variantı. 6-cı suala baxaq. Bir işi aytac 10 günə, yusal 15 günə yerinə yetirirsə, hər bir 4 gün işləsə, işin hansı hissəsi qalar? İlk öncə biz bu tipli iş məsələlərini bilirik ki, bir günə nəzərən həll edirik. Yəni, əgər aytac 10 günə bir işi yerinə yetirirsə, o bir günə işin 10'da bir hissəsini yerinə yetirəcək. Əgər yusal işi 15 günə yerinə yetirirsə də, bir günə işin 15'də bir hissəsini yerinə yetirəcək. Hər ikisi birlikdə işləsələr, onda bir üzərinə gəlsin 15'də bir, bir gün bərabər olacaq. Ortaq məxrəc 30, 3, 2, 30'da 5 olacaq, 6'da 1. Deməli, 6'da 1. Bir günə bunlar işin 6'da 1'ini yerinə yetirərlər. 4 günə isə 6'da 1'i 4'ə vururuq. Olur. 3'də 2. Demə bunlar 4 gün işləsələr, işin 3'də 2 hissəsini yerinə yetirərlər. Bəs hansı hissəsi qalar? Biz bilirik ki, işimiz tam bir hissədir. Ona görə 1'dən çıxırıq, 3'də 2'ni veririk bizə. 3'də 1'i. Doğru variant, B variantı. 7-ci suala baxaq. Teplahu çayın axınına karşı 2 saatte 180 km yol getdi. Çayın axıma sürəti 5 km bölünsün saat olarsa, qayıq 2 saata çayın axını ilə necə kilometr yol gedər? Əgər çayın axınına karşı varsa, biz bilirik ki, axına karşı sürəti tapanda teplahotun sürətindən çayın sürətini çıxacaq. Bu isə bərabərdir. Sürətimizi tapanda da 2 saatda 180 km yol gedirsə, gedilən yolu saata bölürük. 182 böləndə 90 km böl saat verəcəkdir. Çayın axıma sürəti 5 km böl saat olarsa, biz çayın axıma sürətini yazmaqla teplahotun sürətini tapa bilərik. Çayın sürətini yerinə 5 km böl saat yazırıq. Teplahotun sürəti də bərabər olacaq. 95 km bölünsün saat. Qayıq 2 saatte çayın axını ilə neçə kilometr yol gedir? Çayın axını ilə sürəti tapmaq üçün teplahotun sürətinin üzərinə çayın sürətini gəlirik. Bu bizim axın ilə olan sürətimiz olacaq. Teplahotun sürəti 95 km böl saat, çayın axımı sürəti isə 5 km böl saatdir. Bu isə verir bizə 100 km bölünsün saat. Bu bizə çayın axını ilə olan sürət oldu. Və 2 saatte neçə kilometr yol gedər dediyi üçün, istənildiyi üçün gedilən yol bərabərdir. Zamanımızı vuracağıq axın ilə olan sürəti, yəni 100-ə də bərabərdir. 200 kilometrə. Doğru variant A variantı. Keçək növbəti sualımıza. Azalan, çıxılan və fərqin cəmi 500 olarsa azalanı tapın. Azalan, çıxılan və fərqin cəmi 500 olarsa azalan, çıxılan və fərqin cəmi. Üçünün birlikdə cəmi 500 olarsa azalanı tapın.
İlk önce yadımıza salaq. Azalan, çıxılan, çıxılsın çıxılan bərabərdir fərqə. Yəni azalandan çıxılıb çıxılan bərabər olur fərqə. Burada azalan nəyə bərabərdir? Azalana tapsaq. Azalan bərabərdir fərqin üzərinə çıxılanı gəlirik. Və biz burada gətirib yerinə yazsaq, əgər azalan fərqlə çıxılanı yerinə bir azalan yazsaq, azalanın üzərinə bir azalan üzərinə bir dənə azalan gələndə olur 2 dənə azalan bərabər olur 500-ə. Yəni azalan burada nəyə bərabər olur? 500-ü 2-yə bölürük. 250. Doğru variant B variantı. Keçək növbəti sualımıza. Çevrənin neçəsi metr yox var? Yəni çevrənin sonsuz sayda simetriya oxu var. Doğru variant Y variantı. 10-cu sual. Kvadratın içərisində çəkilmiş çevrənin radiusu 10 santimetr olarsa, perimetri bu kvadratın perimetrinə bərabər olan və eni 10 santimetr olan cüzbucaqlının sahəsi neçə kvadrat desimetrdir? Bir dənə kvadrat çəkirik. Və bu kvadratın içərisinə çevrə çəkirik. Və həmin çevrənin radiusu da 10 santimetrə bərabərdir. Perimetri bu kvadratın perimetrinə bərabər olan eni 10 santimetr olan düzbucaqlının sahəsi neçə kvadrat desimetr olacaqdır? İlk öncə biz bu verilən kvadratımızın perimetrini tapaq təbii ki. Çünki kvadratın perimetri deyildiyi kimi düzbucaqlının perimetrinə bərabərdir. Bilirik ki, əgər kvadratımızın içərisinə bir çevrə çəkilibsə və çevrəmizin diametri kvadratın tərəfinə bərabər olacaqdır. Radiusumuz 14-sa, diametrimiz isə olacaq ümumilikdə 20 santimetr. Bu oldu kvadratımızın tərəfi. Perimetrini tapanda isə bir tərəfini 4-ə vuracaq. Olur 80 santimetr. Kvadratımızın perimetri 80 santimetr oldu. Gəlin biz düzbucaqlının uzunluğunu tapaq. Daha sonra eni ilə uzunluğunu bir-birinə vurub düzbucaqlıda onun sahəsini tapacaq. Deməli, enini üzərinə 1 metr bərabərdir. Eni üzərinə gəlsin, uzunluq vurulsun 2 bərabərdir. Bunların perimetri bərabər olduğuna görə 80 santimetre. Və buradan bizim uzunluğumuz bərabərdir 10 santimetre. Uzunluğumuz oldu 10 santimetre. Sahəmiz isə olacaq. Onu vuracağıq 30'a olur. 300 santimetrin kvadratı. Bizden məsələdə desimetri ifade etməyimizi istədiyi için o da olur 3 desimetrin kvadratı. Doğru variant Y variantı. Növbəti sualımıza keçək. 11. Aşağıdakı bərabərliklərdən hansı doğru deyil? Baxaq, yenə burada vahidlərlə ifadə olunan bir test tapşırığıdır. A variantında 1 kilogram 400 gram çıxılsın 750 gram. 1 kilogram 400 gramı çevirsək grama olur 1400 gram. Çıxırıq 750 gramı bərabər olur 650 grama və A variantımız doğrudur. B variantına baxaq. 375 gramın üzərinə 675 gramı gəlirik. Bu da olur 1000 gram. 1000 gram da 1 kilogramdır. Yəni B variantı da doğrudur. 1 kilogram 275 gramın üzerine, yani 1275 gramın üzerine 275 gram gelirik. Olur. Deməli 0, 5, 5, 1. 1550 gram. Bu isə 1 kilogram 550 gram deməkdir. Ama bizdə C variantında 15 kilogram 500 gram yazıldığına göre yanlışdır. Növbəti variantlara da baxa bilərik. 500 gram üzərinə gəlinsin. 550 gram bərabərdir
1050 qram. Bu isə 1 kiloqram 50 qram deməkdir. D variantı doğrudur. 1 kiloqramdan da çıxanda 370 qramı 630 qram verilir. Yəni bu da doğrudur. Doğru variantımız. Yəni variantlar içərisində C variantı yanlışdır. Və 12-ci suala baxaq. Düz xətt üzərində eyni məsafədə nöqtələr verilmişdir. 3 nöqtə arasındakı məsafə, baxın 3 nöqtə arasındakı məsafəmiz 6 santimetrdir. 8 nöqtə arasındakı məsafəmiz nə qədər olacaqdır? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 nöqtəmizi qeyd elədik. Bir nüansə diqqət eləyək. 3 nöqtə arasındakı məsafə 6 cm verilibsə, 3 nöqtə qeyd olunduqda burada 2 hissə düşür. Baxın, 1 hissə və 2 hissə. Deməli, nöqtələrin sayının bir vahid az olur hissələrimizin sayı. Belə bir tənasüb qura bilərik. Əgər 2 hissəyə 6 cm məsafə düşürsə, 8 nöqtə arasındakı məsafə nə qədərdir? Yəni, biz yenə də dedik ki, nöqtələrin sayının bir vahid az olur hissənin sayı. Demək, 8 nöqtəyə 7 hissə düşəcək. Bəs 7 hissə arasındakı məsafəmiz nə qədər olacaq? Sarımızı aparırıq. X ilə bərabər olur. 7-ni 3-ə vururuq. 21-ə. Əgər yəni burada birbaşa yazdım, aydın olmadısa da, bunu çarpaz formada vurub həll edə bilər. Yəni 2-ni x-ə vururuq, olur 2x. 7-ni 6-ya vururuq, olur 42. X-imiz də bərabər olur. 42-ni 2-yə bölürük. 21. 13-cü məsələmizə baxaq. 3-də 2 hissəsi taxılla dolu olan çən 30 tondur. Boy çənin çəkisi çəndə olan taxılın çəkisindən 2 dəfə az olarsa, çən tam dolduqda neçə tondur? İlk öncə bir təsəvvürümüzdə canlandıraq bir çən şəkildir və bunun içərisində müəyyən qədər taxıl var. Çənimizin kütləsini bir y ilə işarə edək. Təbii ki, çənin də müəyyən bir kütləsi var və taxılın içərisində olan taxılın kütləsini də bir x ilə işarə edək. Məsələdə deyilir, 3-də 2 hissəsi taxılla dolu olan çən 30 tondur. Yəni, bizim çənimizin kütləsi və bu taxılın 3-də 2 hissəsinin cəmi birlikdə 30 tondur. Boy çənin çəkisi çəndə olan taxılın çəkisindən 2 dəfə azdır. Boy çənimizin çəkisi bir y ifadə elərdik. Çəndə olan taxılımız 3-də 2 x-dir. Bunun çəkisindən 2 dəfə azdır. Yəni 2-yə böləcəyik. 2-lər ixtisar gedir. Bu da bərabər olur 3-də 1 x-a. Gətirib yerinə yazsa, x-in, y-in yerinə 3-də 1 x-ı eyni dəyişənə gəlir. Yəni, 3-də 1 x üzərinə gəlsin, 3-də 2 x bərabərdir 30-a. 3-də 3 x bərabərdir 30, x də bərabərdir 30. Yəni, ümumi bizim tamamilə bu çənimiz taxılla dolsa, ümumi 30 tondur. Və çənimizin kütləsi isə y-də bərabərdir. 3-də 1-i vururuq 30-a. Olur 10 ton. Çən maksimum taxılla dolanı neçə ton olur? Taxılın 3 əksi və çənin 3 əksini toplayırıq. 30-un üzərinə 10 gəlir. Olur 40 ton. Doğru variantımız C variantı. Növbəti sualımıza baxaq. Sualı səsləndirməmişdən öncə nəzərinizə çatdırım ki, əgər bu tip izahlardan xəbərdar olmaq istəyirsinizsə də mütləq şəkildə kanala abunə olun. Abunə olun ki, izahlar sizə bildiriş şəklində gəlsin. Və əgər izahlar sizə aydındırsa, zəhmət olmasa maksimum dərəcədə bəyənin. Bəyənin ki, digər müəllim yoldaşlarınızla da bölüşün. Bu tip izahları sizlər üçün kanalda daha bol edək. Və növbəti sualımıza baxaq. 14-cü suala. Aysel Nərgizdən 20 yaş böyükdür. Aysel'in yaşını Nərgizin yaşına bölsək, natamam qismətdə 2, qalıqda isə 5 alınır. Aysel neçə yaşındadır? Aysel'in yaşını
IC yox, IC-nin Nərgizdən 20 yaş böyükdür ha. Belə IC-nin yaşı. IC ilə 1x desək yaşına. Nərgizin yaşına 1x desək IC ilə ondan 20 yaş böyükdür. Və IC-nin yaşını Nərgizin yaşına bölsək, natamam qismətdə 2, qalıqda isə 5 alınır. Tamam, təniyimizi qurduq. Və ilk öncə qalığın düsturunu yadımıza salaq. Bölünən, bölən, bölünən, bölən, qismət və qalıq. Biz buradan bölünəni tapsaq. Nəyə bərabərdir bölünən? Böləni qismətə vururuq. Üzərinə qalığı gəldik. O zaman x üzərinə gəlsin 20 bərabərdir. Davam edək. X üzərinə gəlsin 20 bərabərdir. 2 vurulsun x üzərinə gəlsin 5. Bəli, x-imiz burada nəyə bərabər olur? X-imiz 15'e beraber olur. Ve Nergiz'in yaşı olduğu için ICL Nergiz'den 20 yaş büyüktür. 20'nin üzerine 15 gelir. Olur 35. Doğru variant. G variantı. 15. suala bakalım. 73 milyon 252.689 ədədinin minliklər sinifinin rəqəmləri ile milyonluklar sinifinin rəqəmləri cəmi neçədir? Bunu biz siniflərə ayırsaq 73 milyon 252 min 689. Bu təkliklər sinifi, bu 3 dənəsi minliklər sinifi, bu 2 dənəsi isə milyonluqlar sinifinə düşür. Minliklər sinifinin rəqəmləri, yəni 252-də olan rəqəmlər 2 rəqəmləri cəmi 2 üzərinə gəlinsin 5 üzərinə gəlinsin 2 9-a bərabərdir. Milyonluqlar sinifi rəqəmləri milyonluqlar sinifində də 73, yəni 7 və 3 iştirak eləyir. Bu isə onların cəmi 10-a bərabərdir. Ümumilikdə milliklər sinifində olan rəqəmlərin cəmi 9-la milyonluqlar sinifində olan rəqəmlərin cəmi, yəni 10-u toplasaq cəm 19-a bərabər olacaq. Doğru variant. B variantı. 16-cı suala baxaq. İki zər eyni zamanda atdıqda düşən xalların cəminin 7 olması hadisəsinin ehtimalını tapın. Biz bilirik ki, hadisənin ehtimalını tapmaq üçün əlverişli hallar sayını bölürük mümkün hallara. Yəni, ümumi hallar, mümkün hallar da deyə bilirik, ümumi hallar sayına. İki zər atıldıqda ümumi hallarımız 36 dənə olur. Əlverişli hallara baxaq. Əgər iki zər atıldıqda cəm 7 olursa, baxaq nə zaman cəm 7 ola bilər. 1, 6 olanda cəm 7 ola bilər. 2, 5 olanda cəm 7 ola bilər. 3, 4 olduqda cəm 7 ola bilər. 4, 3 olduqda cəm 7 ola bilər. 5, 2 olduqda cəm 7 ola bilər. Və 6, 1 olduqda cəmimiz 7 ola bilər. Yəni, ümumi bizim 6 halımız var. Bu isə olur 6'da 1. Doğru variant. D variantı. 17-ci suala baxaq. 4 müxtəlif 3 rəqəmli ədədin cəmi. Diqqət eləyək. 4 müxtəlif eyni tip demir. Eyni rəqəm demir. 4 dənə müxtəlif ədədin cəmi 1000 836-dır. Bu ədədlərdə ən kiçiyi ən çox neçə ola bilər? Əgər bu sualımız müxtəlif formada qoyula bilər, sualımız qoyula bilərdi ki, bu ədədlərdən ən kiçiyi ən az neçə ola bilər? Bizdən mə soruşur, ən kiçiyi ən çox neçə ola bilər? Belə soruşduğu halda biz ilk öncə baxa bilərik ki, 4-ü də eyni olsa neçə ola bilər? Ona görə biz 1836-nı bölək 4-ə. 4, 16, 23-ün içərisində 5 dəfə, 20, 36-ın içərisində 9 dəfə. Yəni, əgər olsa, bizim rəqəmlərimizin cəmi 4-ü də olacaq. 459, 459, 459, 459.
Yani her birinin cəmi 459 olsa 1836 hep beraber olacak. Ancak bizde mesele de bu rəqəmlərin farklı olduğu qeyd olunub. Bu rəqəmlərin farklı olması ise o demektir ki, biz buradan her hansısa birini, ola bilər ki ikisini de götürürük, parçalayırıq. Ve müxtəlif halları müxtəlifləşdiririk ki, yani məsələnin şərtinə uyğun olsun. Məsələn, biz bu 459'dan birini, bir dənəsini götürsək, olacaq 458. Yani götürsək, olur 458. Ve hemen o götürdüğümüz bir vahidi diğerinin üzerine gəlir. Bu isə olur 460. 460. Ve baxırıq ki, yeniden burada yine 2 tane 459 var. Bu isə bizim məsələmizə yine de zid olduğu için bu 458'den yine birini götürək verək. Həmin o götürdüyümüz biri de yine 460'ın üzerine yazaq. Olur 461. 461 ve 457. Ve buradaki 459'dan da bir vahidini diğer 459'un üzerine yazsak olur 458 ve 461 vahidi de bunun üzerine yazsak ve görürük ki həqiqətən de bu rəqəmlərimiz müxtəlif oldular. Yani qara düşməsin deyə pozaq yenidən yazaq. Deməli bizim ədədlərimiz oldu 457, 458, 460 ve 461. Bunlardan ise en küçüğü oldu 457. En çoğu 457 olabilir en küçüğü. Doğru variant C variantı. 18. suala baxaq. Ədədin üzerine 4'te 1 hissəsini gəldikdə, yəni x ədədinin üzerine onun 4'te 1'ini gəlsək, 4'te 1 x'i 100 olur. Bu ədədin yarısını tapın. Bu tip misallar həll eləmək üçün bu məxrəcdən azad eləyəndə, yəni 4'ü. Her tarafı 4'e bırak. Sol tarafı da, sağ tarafı da. Olur 4x üzerine gelsin. 4'te 1x'i 4'e vuranda 4'ten ixtisar gelir. X kalır, beraberdir. 100'ü 4'e vuranda 400. 4x'in üzerine x gelen de 5x beraberdir. 400'e x de beraberdir. 400'ü 5'e bölende olur 80. Ve bizim misalda bu ədədin yarısını istediği için 80'i 2'ye bölürük. Olur 40. Doğru variant A variantı. Qumun tillərinin cəmi 120 cm'dir. Yan səthinin sahəsini tapın. Qubun ümumilikdə 12 tili var. Biz o tilin bir tilin uzunluğunu bilmədiyimiz üçün x yazırıq. 12x bərabərdir. Ümumi hamısı 120 cm'dir. Demək buradan alırıq ki qubun bir tili 10 cm'dir. Yan səthinin sahəsini tapın. Yan səthi s bərabərdir. 4 A kvadratına bərabərdir. A'mız bir tildir. Yəni 4'ü vururuq. Tilimizin uzunluğunda 10 tapdıq. 10'un kvadratı 100 olur. O da 400 vurduqda. Doğru variant. B variantı. Və keçirik növbəti sonuncu suala. 20-ci suala. 20-ci sual. Bir misaldır. Demek mötərzdə daxilində olan bir ifadəmiz var. Böl 3 bərabərdir 21. Təninin həllini kimisini tapın. Yəni x-i tapın. Daha sonra x-i 2-yə vurun. İlk öncə biz mötərzəli ifadələrdə bilirik ki, mötərzəni içərisində ayrı həll eləyəcək. Ona görə bir mötərzəni saxlayaq. Mötərzə daxilini saxlayaq. Və bura bir düşünün ki, ümumilikdə bir ifadə bir x kimi baxsaq. X bölünsün 3 bərabərdir 21'ə. X nə bərabər olacaq? 21 3'ə vururuq. 63. Yəni bu mötərzə daxilində olan ifadəmiz vur 2 çox 1 önüne gəl vur 3 üstüne gəl 60 beraber olur 63'e. Bu mötərzəmiz 1'dir 3 onda yazdı olduğu kimi
Yeniden biz bu mötərizə daxilində olan ifadəyi saxlayaq, beynimizdə bir x kimi qəbul edək. Düşünün ki, bura x'dir, x vurulsun, 3 də gəlsin, 60 bərabərdir 63. Buradan x necə tapacaq? 3x bərabərdir 63-dən 60-a çıxır 3, x də bərabərdir 1-ə. Yəni, yenidən mötərizə daxilində olan ifadəmiz 1 oldu. Yəni bozaq oldu 10 çıxılsın 36 bölünsün 5 çıxılsın x vur 2 çıx 1 bərabərdir 1-ə 1 oldu. Yenidən biz bu mötərizəmizi bir x kimi qəbul eləsək, yəni x vurulsun 2 çıx 1 bərabərdir 1-ə. 2x bərabərdir 1-in üzərinə 1 gəlir 2x də bərabərdir 1-ə. Demək bizim bu mötərizə daxilindəki ifadəmiz 1 oldu. Pozuruq, yenidən yazırıq. 10 çıxılsın 36 bölünsün 5 çıx x bərabərdir 1. Bu mötərizə daxilindəki ifadəmizi bir x deyirik. O zaman necə olur? 10 çıxılsın x bərabərdir 1-ə, x bərabərdir 10-dan 1-in çıxırıq 9. Yəni 36. 36 bölünsün 5 çıx x bərabərdir 9-a. Burada bir mötərizəmizə bir yenidə bir x kimi baxsaq, 36 bölünsün x bərabərdir 9-a, x nə bərabər olur? 36-nı 9-a bölürük 4. Yəni mötərizə daxilində olan ifadəmiz 5 çıx x-imiz 4 olur. X burada nə bərabər olur? 5-dən 1-in 4-ün çıxırıq 1. Deməli bizim dəyişənimiz, axtarılan məhçulumuz 1-ə bərabərdir. Misalda isə tənin həllinin 2 mislini tap. Yəni 1-in 2 mislində isə 2-yə bərabər oldu. İnşallah izahlarımız sizə faydalı oldu. Çalışıb bu tip izahları sizlər üçün kanalda daha çox bol edəcək. Əgər xoş oldusa, zəhmət olmasa bəyənin və sonlara yazmağı unutmayın. Həmçinin dərslərə qeydiyyata düşmək üçün, dərslərimizdə iştirak eləmək üçün 055-280-59-24 nömrəsi ilə əlaqə saxlayın və dərslərimizdə yeni açılacaq MIQ və sertifikasiya qruplarında iştirak edin. Oldu, sağ olun.